Şamaxıda əməkdar mədəniyyət işçisi Aşıq Ağamurad Şirvanlının 60 illik yubileyi qeyd edilib. Rayon İcra Hakimiyyəti, Aşıqlar Birliği və Dağlıq Şirvan Regional Mədəniyyət İdarəsinin birgə təşkilatçılığı ilə keçirilən tədbirdə əvvəlcə yubilyarın həyat və fəaliyyətinə həsr olunmuş video çax nümayiş etdirilib. Ardınca çıxış edənlər Aşıqa yaradıcılıq uğurları arzulayıb, fəxri fərmanlar və hədiyyələrlə onu mükafatlandırıblar. Tədbir incəsənət ustalarının ifaları ilə davam edib. Onların çıxışları tamaşaçılar tərəfindən böyük rəğbətlə qarşılanıb. Sənəti, sənətkarı yaşadan xalqdır, elimizi, ovamızı, Allah dövlətimizi qorusun, mədəniyyətimizi, incəsənətimizi yaşatmaqda, aşıq sənətin qoruyub yaşatmaqda və gələcək nəsillərə çatdırmaqda bizim hamımızın müqəddəs və mənəvi borcumuz var. Ölkə rəhbərliyinə dərin təşəkkür edirik ki, beynəlxalq təşkilat olan UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına aşıq sənətinin daxil olması bu biz için qələbədir.